Antalya'da qətlə yetirilən, kriminal aləmdə Lotuqul ləqəbiylə tanınan Nadir Səlifovun qətlində şübhəli bilinən şəxslərin məhkəməsi başa çatıb. Unikal Türkiyə mətbuatının istinadən xəbər verir ki, Lotuqulun qətli ilə bağlı 8 təqsirləndirilən şəxs mühakimə olunduğu iş üzrə təqsirləndirilən Xaqan Zeynalov və Əmir Həmidli ömürlük, Əli Mövlamlı və Rəsul Həsənov isə hər biri 12 il 6 ay müddətinə azadlıqdan məhrum ediliblər. Həbs olunmayan 4 təqsirləndirilən şəxsə bəraət verilib.